Şamaxıda bəzi ucqar yaşayış məntəqələrinin rayon mərkəzi ilə əlaqəsi kəsilib. Güclü qar bəzi istiqamətlərdə nəqliyyatın hərəkətinə böyük problemlər yaradıb. 4 gündür ki rayon mərkəzi ilə əlaqəsi kəsən Qız Meydan kəndinə getmək istəyimiz təəssüflər olsun ki baş tutmur. Yolda güclü qar səbəbindən hərəkət məhdudlaşdırılıb və 12 kilometrlik yol bağlı hesab olunur. Bu istiqamətdə 4 kənd var ki, onlarla da əlaqə kəsilib. Bu istiqamətlərdə hərəkət edən sürücülər geri qayıtmaq məcburiyyətində qalıb. Əncxayın yaxşıdır, Əncxayından yuxarı hamısı bağlıdır yollarda, qarda. Yol bağlıdır hər tərəf. Bəli, bəli. Çıxırıqla Qaleybord arası, Qaleybord Qala dərə yolu çox narahatdır. Girvə deyirik, külək, güclü dərəcədə külək olduğuna görə yolumuz bağlanıb. O cümlədən axşama qədər, dünən axşama qədər orada dayanmışıq, soğuğun qiyamətin ağzında yolumuz açılmıb qalmışıq. Qayıtmışam gecə yarı qayıtmışam Şamaxıya rayona. Rayonda gecələmişəm, indi çıxmışam ki evimə gedim, ailəm uşağın yanına evə gedim, yenə mümkündür. Magistral yollarda da avtomobillərin hərəkətində çətinliklər yaşanıb. Yolların həddindən artıq sürüşkən olması qəza təhlükəsi yaradıb. Qız Meydan yoludur, Pirbəhli yoludur. Buralara düşəndə biraz ehtiyatla çünki çətindir, hə? Çətindir. Yollar qar və buzdan təmizlənsə də təkrar yağan qar çəkilən zəhmətin nəticəsiz qalmasına səbəb olub. Bundan başqa güclü külək yolun kənarında toplanan qarı yenidən avtomobillərin hərəkət zolağına yayıb. Bu da avtomobillərin hərəkətinə maneə yaradıb. Bu vəziyyətdən çıxış yolu kimi bəzi sakinlər alternativ vasitələrdən istifadə edir. Texnikanın hərəkət edə bilmədiyi yollarda indi xizəklə gedən insanları görmək mümkündür. Rayonun dağlıq ərazilərinə 50-60 cm qar düşüb. Şamaxı Yol İstismar İdarəsindən verilən məlumata görə, hazırda qurumun canlı qüvvəsi və texnikası magistral yollarda təmizlik işlərinə cəlb olunub. Bu səbəbdən növbəti günlərdə sözü gedən istiqamətdə hərəkətin bərpa olunması mümkünsüzdür. Ruslan Hirayev, Rəşad Aydın, Cavanşir Seyfəddinoğlu, Şamaxı.